Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in ve ba'd. Aziz kardeşlerim, bu mübarək gecədə inşallah elmi faydalar dərsimiz davam edir. Allah Taala'dan istəyirəm ki, bu mübarək gecədən yetəri şəkildə istifadə etməyi bizlərə rahatlaşdırsın. Qardaşlar, bu keçəcəyimiz dərs çox önəmli bir dərsdir. Çünki insan harada olursa olsun, nə dedim? İnsan harada olursa olsun, əgər düşmənini dostundan seçməzsə, o insan uduzar. İnsan harada olursan olsun, əgər düşməninin ona olan hiləsini bilməzsə, düşməninin ona hardan zarar vuracağını bilməzsə, o insan həmişə uduzar. İnsan düşməninin onun üzərinə olan yollarını bilməzsə, o insan həmişə uduzar. Və insanın düşmənləri iki yerə bölünür. Gördüyü düşmənlər və görmədiyi düşmənlər. Gördüyü düşmən mi təhlükəlidir, yoxsa görmədiyi düşmən mi təhlükəlidir? Görmədiyi düşmən təhlükəlidir. Ona görə ki, birini gördünsə, ehtiyatını görürsən. Həm görmədinsə, onda o zaman o mənəviyyətə keçir. Onun şərini qorumaq daha çətindir. Amma yəni ki, bu mümkün olmayan bir şey deyil. Mümkündür, amma çətindir. Bu baxımdan da bu dərsimiz şeytanın insana olan yollarından danışacaq. Hansı yollarla şeytan insana zərər vura bilər? Elm əhli deyir ki, şeytan 6 yolla insana zarar vurmağa çalışır. 6 yoldan, yəni ən məşhur olan 6 yoldur. Bu, bir müsəlman bu 6 yolu bildirsə, şeytanın ona zarar verəcəyi bütün yolları bağlamış olur. Adətən nəyə görə bu insanlar şərdə, fitnədə, fəsadda fərqlidir? Kimi görürsəm çoxlu günahlar eləyir, kimi ondan biraz az eləyir, kimi ondan biraz az eləyir və s. kimi. Bu ondan ibarətdir ki, bir insana şeytanın hücumu nə qədər çoxdursa, nə qədər girişdiyi qapılar çoxdursa, o qədər o insan zəlalət içində olur, pislik içində olur. O insan o qədər uçurumun başında olur, bataqanlıqda olur, çətin olur vəziyyəti. Və ona görə müsəlman birinci növbədə düşmənini tanımalıdır, bilməlidir ki, ən böyük düşməni onun şeytandır. Ən böyük düşməni. Çünki dünyadakı gördüyün insan ən çoxsa etdiyi pislik, ən çox sənə vurduğu zərər insanı öldürmək ola bilər. Və insan ölüb getdikdən sonra da əməlləri ilə Allah qatında hesaba çəkilə bilər. Ola bilsin ki, salih insan ola, yəni bu dünyadan köçə, amma ahirətdə onun durumu daha yaxşı ola. Amma əgər insanı şeytan həlak eləyərsə, əgər insanı şeytan öldürərsə, o insanın əslində bu dünyada yaşayışında elə bir məna da olmur. Mənasız bir şəkildə ömür sürür, bəlkə də yaşaya-yaşaya insanların içində ölü səviyyəsində olur. O insan heç bilinmir necə yaşayır, kimliyi məlum deyil. Ölüb getdikdə də Allah bilir ki, onu nələr gözləyir. Ona görə bu təhlükəli olan, ən təhlükəli olan insanın düşməni şeytandır. Onun insanı həlak edici yollarını bilməsi hər bir müsəlman, qadın və kişiyə vacibdir. Deməli, İbn-i Qayyim Rəhməhullah Bədə'il Fəvaid kitabında 2-ci cildində 260-cı səhifədən daha o tərəfə Qul ə'udhu bi rabbil fəlaq, Qul ə'udhu bi rabbin nəs surələrini şərh eləyərkən iblisin qoşunu, yəni şeytanların insanların üzərinə olan insanları azdırmaq üçün istifadə etdiyi 6 yolun olduğunu qeyd eləyir və bu yolların hamısını bir-birini sayır, sadalayır və dəlilləri ilə zikr eləyir. Bugünkü dərsimizdə də Allah Taala'nın izni ilə o yollara toxunacaq. Bunları nəinki belə adi qulaq asmaq kimi deyil, bunları hamınızdan tələb edirəm ki, əzbərləyəsiniz.
və daima gündəlik həmin o yolları xatırlayasınız. Hər gün. Çünki onu unutdunsa, hansı gün unutdunsa, həmin o gün sənə şeytanın hücumu daha böyük olacaq. Amma daima o altısını da gözünün qabağına gətirsən, daima onlarla həyatını düzənləsən, artıq sənə şeytan hücum edə bilməyəcək. İnşallah onun şərrindən qurtarmaqla sən Allaha yaxınlaşacaqsın. Birincisi, əziz qardaşlarım, şeytanın insanı salmaq istədiyi ən böyük əməl və yaxud ən böyük insana etdiyi hücumu insanı Allaha qarşı küfr etdirməkdir. Şeytanın birinci hiləsi insana olan yolu budur. Çalışır ki, Adəm övladını, insanı küfrə salsın və yaxud da ən böyük günah olan şirkə salsın. Hansı ki, o Allaha və onun Peyğəmbərinə qarşı olan düşmənçilikdir. Nə deməkdir küfür? Küfür odur ki, insana başa salsın ki, və yaxud da insanı daima sürükləsin ki, Allahın varlığını inkar eləsin. Allahın varlığını inkar eləmək mümkündür, əziz qardaşlarım. Ağlı sağlam olan, qəlbi ağlına tabi olan bir insan mümkün deyil Allahın varlığını inkar eləsin. Çünki yer üzündə olan hər şeyi Allah Teala yaradıb. Əgər Allahdan başqa hər hansı bir yaradan olsaydı, bugünkü gündə təzə yaranmış şeylər görərdik. Və əziz qardaşlarım, insan həm nankordur, həm də zəifdir. Allah Teala Quran-ı Kərimdə buyurur: "İnnel insane li rabbihi lekanud." Həqiqətən insan Rəbbisinə qarşı nankordur. Allah Teala həmçinin Quran-ı Kərimdə buyurur: "Xuliqal insanu daife." İnsan zəif yaradıldı. Həm nankor olar insan, həm zəif olar, baxın, həm də təkəbbürlü. İnsan həm nankordur, həm zəifdir, amma çox kibirlidir insan cinsi. Bəzən cahillər, səfihlər gəlirlər, deyirlər ki, Allahı biz görmüşükmü ki, inanaq. Bəyən, əziz qardaşlarım, hər gördüyümüz şeyə, yəni bir şey görməsək, ona inanmamaq lazımdır deyə belə bir qayda var, belə bir qayda yoxdur. Bunu elementar ateistlər adətən bunu gətirirlər ki, hətta insanları çaşdırsınlar deyə. İnsan bilirik, insan insandır. Yaxşı, biz bilirik ki, Allah Taala'nın insanlardan, ən sevdiyi insanlardan biri də görmək istəyib. Kim idi o? Musa aleyhissalam. Deyir, qalə Rabbi, deyir ki, ey Rəbbim, özümü mənə göstər. Allah Teala Musa aleyhissalama deyir ki, sən məni görə bilməzsən. Sən məni görməyəcəksən bu dünyada. Çünki səni ey Musa, məni görən səviyyədə yaratmamışam. Sənə verdiyim gözlər məni görməyə təhəmmül edə bilməz. Sən balaca məxluqsan, insansan. Deyir, mən yanındakı dağa bax yinən. Əgər o dağ məni görməyə bacarsa, onda sən də məni görəcəksən. Allah Teala nurunun bir hissəsini dağa salır, nurunun bir hissəsini dağa salır, dağ parça-parça olur. Dağ külə dönür, tikə-tikə olur. Musa aleyhissalam qorxudan özündən gedir. Aylanda deyir ki, ya Rabbi, mən özümə aid olmayan bir şeyi soruşduğuma görə tövbə edirəm, sən məni aff elə. Zəif bir insan necə Allahı görməyə, yəni ki, dili gələ bilər. Allah ona elə göz verməyib ki, hətta Allah onu göstərsin, yəni onu görməyə qadir olsun. Bu bir tərəfə. İkinci tərəfdən də, əziz qardaşlarım, elə şeylər var ki, biz onun içində yaşayırıq, o bir şey bizim içimizdədir. Biz onunla yaşayırıq gündəlik, biz onu görmürük. Amma hamımız bilirik ki, o şey var. Südü görməyən insan var mı? Bu da süd. Qoyundan, maldan sağdığımız süd var. Görməyən insan var mı? Yağ nədən olur? Yağ nədən olur? Süddən olur. Sən südün içinə baxdığın zaman yağı görürsənmi? Amma hardan çıxır? Yağdan çıxır, süddən çıxır yağ. Sən inkar elə bilərsənmi ki, yox, bu südün içində yağı yoxdur? Bilə bilməzsən. Hamı bilir ki, insanın nəyi var? Ağlı var. Sən ağlın var mı? Var. Ağlın var mı? Sən bizə ağlını göstərə bilərsən? Bilməzsən. Biz bilirik ki, sən ağlın olmasa, sən gəlib bu məclisdə oturmazdın.
Sən gedərdin başqa yerdə oturardın. Amma onu deyən insan olsun. Onun özünə də demək olar. Deyir ki, sən bizə deyirsən ki, Allahı göstər, inanaq. Onda o adama demək olar ki, onda sən səfihsən. Ona görə bu sualı verirsən. Əgər ağıllı insansansa, onda sən ağıllığını göstər, biz də sənin ağıllı olmağını inanaq. Göstərə bilməz. Əgər bu insanlarda olan şey görmək mümkün deyilsə, varlığını bilə-bilə, biz hər şey yaradan, hər şeyi gücü çatan, izini olmadan bir şeyin olması mümkün olmayan biri necə görə bilərik? Amma əziz qardaşlarım, möminlər Allah Taala'nın cənnətdə doyana kimi görəcəklər. Allah onları göstərəcək özünü. Çünki biz Allahı görmədən ayətləri ilə Allaha iman gətirmişik. Və Allah da vəd eləyib ki, kim məni görmədən mənə iman gətirərsə, mən özümü ona göstərəcəm. Allah bizi Allah'a cəmalını görənlərdən etsin. Amin. Deməli, əziz qardaşlarım, şeytanın insana olan ilk hücumu insanı küfrə salmaqdır. Allahın varlığını inkar etdirməkdir. Həm şeytan bunu bacardısa, onda o gün bayram eləyir. Şeytan bayram eləyir. Sevincindən az qalır həlak olsun. Belə deyək, loru dillə desək, bəlkə də düzgün gələr. Çünki insanı ən böyük istədiyi şeyə salmış olur. O da nədir? Küfür. Allah'ı inkar eləsin. Bunu bacardısa şeytan vəssalam. Çünki onun əbədi cəhənnəmə gedəcəyindən əmin olur. Eyni zamanda çalışır ki, Allah'a ortaq qoşsun, şirk qoşsun. Şirk insanların çoxuna gizlidir. Yəni, ibadətin hər hansı bir növünü Allah'tan başqasına sərf eləsin. Namazı, məsəl qurban kəsmək kimə aiddir? Kimə kəsirik qurbanı? Allah. Qurbanı aparıb, hansısa bir kilsədə, hansısa bir qavrun üstündə, hansısa bir ziyarətgahda, hansısa bir pirdə kəsmək olarmı? Kəsmək olmaz. Nəyə görə? Çünki ibadət, Allah Teala Quran-ı Kərimdə deyir ki, siz kəsdiyiniz heyvanların nə əti, nə də qanı Allaha çatmır. Ancaq sizin qəlbinizdən keçən Allah rızası üçün kəsirəm dediyiniz o çatır Allah. Ona görə namaz qılmaq kimə aiddir? Allaha aiddir. Sən Allahdan başqa hər hansı bir daşa, qavra, nə olur olsun, gedib ona namaz qıla bilərsən, səcdə elə bilərsən, bilməzsən. Çünki o səcdə, Allahdan başqa səcdə olunan heç bir şey səcdəyə layiq deyil. Çünki onu da Allah yaradıb, səni də Allah yaradıb. Hər iki yaradılmışların bir-birinə bu hörməti göstərməyə icazəli deyil. Və yaxud da dua. Bizim dualarımızı eşidən kimdir? İnsanlara bax, hərəsi dünyanın bir tərəfindədir, hərəsi bir dillə danışır. Allahdan hərə öz dilində istəyir. Kim nə dillə istəyir, istəsin, Allah qatında eynidir. Allah qatında bütün dillər eyni dil kimi, bir dil kimidir. Qəlbindən keçəni də Allah Teala insanların bilir. Biz Allahı qoyub da ölmüş bir insanı, ya gedib hansısa bir kilsədə, ya hansısa bir daşdan, ya hansısa bir qavurdan, ya pirdən, ya ziyaratdan özümüzə yardıma çağıra bilərikmi? Də bilərikmi, ey filan ma kömək eləyinə, ey filan ma uşaq verginə, ey filan ma xatadan baladan qor, mənə mal ver, devlət ver, övlad ver, deyə bilərikmi? Deyə bilməzik. Birincisi bu, o bizə verə bilməz, o verə bilməz. İkincisi de odur, kim verir, ondan istəmək lazım. Baxırsan, insanlar nə qədər nankordursa ki, hər şeyə gücü yetən Allahı buraxıb gəlib qəbirlərə tapırlar. Qəbirlərə sitayiş edirlər. Filanın ziyaratıdır qoyma, filanın piridir qoyma, o bizi eşidir. O bizi eşidir, vəssalam. Allah Teala Quran-ı Kərimdə buyurur, əziz qardaşlarım, İnnehu men yüşrik billahi fəqad harramallahu aleyhil cənnə və mə'vahun nar və mə lizzaliminə min ansar. Həqiqətən kim Allaha şərik qoşarsa, ortaq qoşarsa, ibadətin hər hansı bir növünü Allahdan başqasına sərf eləyərsə, Allah ona cənnəti haram eləyər, onun gedəcəyi yer cəhənnəm olar, orada onun heç bir köməkçisi olmaz. Başqa bir ayədə Allah Teala buyurur, İnna Allah la yaghfiru an yushraka bihi və yaghfiru ma dun zalika limen yasha. Həqiqətən Allah Teala ona ortaq qoşanları bağışlamaz və yaxud ona ortaq qoşulmağı bağışlamaz. Ondan aşağıda olan günahı
istədiyi kəslərə bağışlayar. Şeytanın hiləsi budur ki, insanı ya küfrə salsın, ya da şirkə salsın. Çünki kim küfr üzrə, şirk üzrə bu dünyadan ölüb gedərsə, o insan əbədi cəhənnəmlikdir. Cənnətin iyini belə duymayacaq. Ona görə Allah Teala şeytanı lənətləyib, cənnətdən qovanda, şeytan deyir ki, mənə möhlət ver. Qalə Rabbi ənzirni ilə yevmi yub'athun. Qalə innəkə minəl munzarin. Qalə fəbimə əğvəytəni ləəq'udənnə ləhum siratəkəl müstəqim. Sonra gəlir, ثُمَّ لَآتِيَنَّهُمْ مِنْ بَيْنِ أَيْدِيهِمْ وَمِنْ خَلْفِهِمْ وَعَنْ أَيْمَانِهِمْ وَعَنْ شَمَائِلِهِمْ وَلَا تَجِدُ أَكْثَرَهُمْ شَاكِرِينَ. Deyir, ya Rabbi, sən mənə möhlət ver. Şeytan Allahdan möhlət istəyir. Allah Teala deyir, sənə möhlət verdim. Sən möhlət verilənlərdənsən. Deyir, ya Rabbi, mən insanları çaşdıracam. Sənin doğru yolundan insanları azdıracam. Onları zəlalətə sürtləyəcəm. Onları mən zəlalətə sürtləmək üçün, haqq yolundan uzaqlaşdırmaq üçün, haqq yolundan qopardıb ayırmaq üçün sağlarından gələcəm, sollarından gələcəm, qabaqlarından gələcəm, arxalarından gələcəm. Hər tərəfindən onlara hücum eləyəcəm və sən insanların çox azını şükür eləyən görəcəksən. Allah Teala, əziz qardaşlarım, bizə düşmənimizi bildirir. Ona görə kim düşmənini tanısa, ondan qoruna bilsə, Allah onu qoruyacaqdır. Başqa bir ayədə deyir ki, sənin deyir, ancaq bütün qullarını çaşdıracam, sənə ixlasla ibadət edən qullarından başqa. Allahdan həqiqi şəkildə qorxan insanlar qoruyacaq. Şeytanın hücumunun bütün qarşısını Allah Teala alacaq, qoymayacaq sənə zərər versin. Allah səni daima himayə eləyəcək. Deməli, ilk şeytanın insana olan yolu, şərri, birincisi nə idi? İnsanı küfrə və yaxud da şirkə salmaq istəməsi. İkincisi, əgər şeytan bu yolla bacarmasa, insanı azdırmağı, gücü çatmasa, səni şirkə, küfrə sala bilməsə, tutaq ki, bu qapını bildin. Əqidəni öyrəndin, nə küfrə, nə şirkə düşmədin, elhamdülillah Rabbil aləmin. Onda o zaman ikinci yolu yoxlayır, ikinci yolla hücum etməyə çalışır. O da insanı bidətə salmaq istəyir. Bidət, dində olmayan bir yenilikdir. Məsələn, bu biraz ağırdır, bunu başa düşmək, bəzi adamlar başa düşə bilmir. Məlumdur ki, Peyğəmbər s.ə.v vəfat eləmədi, dində nə bilinməsi lazımdır, hamısını insanlara bəyan etmədikcə. Peyğəmbər s.ə.v vəfat edəndə dini tamamladı mı, tamamlamadı mı? Tamamladı. Yəni, hər hansı bir şey naqis qaldı mı, yarımçıq. Hər şey Peyğəmbər s.ə.v öyrətdi. Necə La ilahe illallah deməliyik, necə Muhammed Rasulullah deməliyik, onun şərtləri, rukunları, necə namaz qılmalıyıq, namazla ilgili bütün məsələləri, necə dəstəməz almalıyıq, bütün dəstəməzlə ilgili bütün məsələləri, zəkat necə verilir, hansı mallardan verilir və nə miqdarda verilir, oruc necə tutulur, hansı ayda tutulur, orucu pozan şeylər, orucu pozmayan şeylər, orucun sünnələri və eləcə də həccə necə gedilir, hansı vaxt gedilir, neçə gün olur, həccə gedən hansı əməllər edir. Dinimizdə elə bir şey yoxdur ki, halal olsun, haram olsun, ibadət məsələləri olsun, yaxşı əməllər olsun, pis əməl, hamısını Peyğəmbər s.ə.v onu bizə bəyan eləməz. Allah Teala buyurur, Əl-yəvmə əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və radıytu ləkum el-İslamə dinə. Deyir, bugün, Əl-yəvmə ətməmtu ləkum dinəkum, bugün sizə dinimi tamamladım. Əl-yəvmə əkməltu ləkum dinəkum, bugün sizə dinimi kamilləşdirdim, bitirdim, tamamlaşdırdım. Və ətməmtu aleykum ni'məti və sizə olan neymətimi də tamamladım. Və radıytu ləkum el-İslamə dinə və sizə din olaraq İslamı seçdim. Allah Teala bunu, bu ayəti nazil eləyir. Peyğəmbər s.ə.v həcc eləyəndə vədə haccında Arafat gün. Peyğəmbər s.ə.v vədə haccına qayıtdıqdan sonra vəfat eləyir. Din tamamlanıb, kamildir. Kimsə yeni bir şey gətirməyə ehtiyacı yoxdur. Bəzən görürsən ki, insanlar hər hansı bir əməli neynirlər? Bəyəndirməyə çalışırlar. Misal üçün, hamı bizi kimi bu cür məclisdə otururlar, deyirlər, nə gözəldir, imanımız artır.
başlayırlar Allah, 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 Allah. Hamı başlayır Allah, Allah. Ləzzətlidir. Bu nə gözəl şeydir. Sonra Allah, Allah deyib başlayırlar deməyə. Sonra deyirlər ki, Allah kəlməsi biraz ağırdır, tez yoruluruq. Biraz razqomu götürək, axırına yaxın başlayırlar bu səsi çıxartmaq. Ancaq belə şeylər. Belədir. Və yaxud da başqa bir cür eləyirlər. Ayaq üstə qalxırlar, Yahudilərin ibadətinə oxşayan şəkildə başlarını titrədirək iləri arxaya Allah, Allah, Allah belə deyirlər ta yorulana kimi. Və adətən içlərində ən cəsarətli, ən imanı olduğun kimi görürlər, kim ən gec dayanır onu. Əziz qardaşlarım, gözəl, sən xoşuma gedir, tamam. Gəl sual ver öz-özünə, axtar, get elm əhlindən soruş ki, Allahın Rasulü, Allah göndərdiyi Peyğəmbər, bu şəriəti insanlara bəyan etmək üçün olan bu şəxs, görəsən gedib sahabələri yığıb, bu cür şəkildə Allah, Allah deyib belə ibadət ediblər. Əgər cavab desə ki, bəli, gətirin göstərsin, harada yazılıb. Əgər cavab desə ki, yox, onda demək lazımdır ki, onların etməyən bir şeyi sən niyə edirsən? Əgər bu şey dinimizdə olsaydı, Allahın razı qaldığı bir əməl olsaydı, Allahın göndərdiyi bir şəriət olsaydı, mümkün idi Peyğəmbər s.ə.v bunu gizlətsin? Mümkün deyil idi. Ən azından Peyğəmbər s.ə.v deyərdi, yığılan, toplanın, Allah, Allah deyin. İnsanlar biraz, əziz qardaşlarım, nə qədər vəhiydən uzaq qalırlarsa, İslam düşüncələri o qədər nazikləşir. Yəni, onlara deyilən fikirlər tez təsir eləyir. İnsan vəhiydən, kitab və sünnədən uzaq qaldısa. Bəzi sufilər var, bugünkü gündə çox maraqlı etiqadları var. Yəni, ətrafındakiləri minlərlə insanlar, baxmayaraq ki, həkimdir, professordur, savadlı insanlardır, bunların bu səfih rəylərinə inanırlar. Çünki onlarda olan İslami elmlər incə olduğuna görə, ona görə təsəvvür onlarda zəif olur. Məsələn, bəzi sufi şeyxləri var, siyahı tutur, adları ora yazır. Deyir ki, əgər sən kim mənim dəstəmdən olsa, mənim muridlərimdən olsa, o insan cənnətə girəcək. Tamam. Deyir ki, mənim muridim olmursan, ta müəyyən şeylər etmədikcə. Orada qeydiyyatlar aparır. Qeydiyyatlar aparır. Məsələn, sən hansı cənnəti istəyirsən? Firdovs cənnətini. Yox, sən Firdovs cənnəti istəyirsənsə, sən bir neçə dənə yəni ki, şeylərdən keçməlisən. Müəyyən zikirlər, müəyyən nələr, müəyyən xurafətlər, bidətlər. O bir deyir, yox, mən Firdovs cənnətinə çata bilməzəm, mən biraz zəifəm. Deyir, onda hansı cənnəti istəyir? Mən Adın cənnətini istəyirəm. Sən Adın cənnətini istəyirəm. Adın cənnətini istəyirsənsə, onda mənim ayağımın suyunu deyir, içməlisən məsələn. O deyir ki, ya, içərəm, problem deyil. Deyir, məsələn, gündə onu 3 kərə eləməlisən. Nə bilim, sən səcdə eləməlisən. Gətirib mənim büdcəmə bu qədər pul yatızdırmalısan. Nə bilim, mənim uşağımı məktəbə aparmalısın hər gün və s. kimi, xidmətlərdir. Bunu xristiyanlardan götürüblər. Keşiklərdə belə bir şey var. Bəzi kilsələrdə bu şey tətbiq olunur. Və yaxud da bəzi sufi şeyxləri var, gör necə zəlalət yapar insanları. Gəlir, biri deyir ki, səni sufi şeyxini dəvət edir başqa bir ölkəyə ki, şeyx bizə qonaq gəlginən sənin də orada sevənlər var. Şeyx də deyir ki, dayan, mən Peyğəmbər s.ə.v izin alım, məsləhət eləyim, görüm nə deyir. İzin versə gələrəm. Deyirlər, hə, olar, gözləyir, onda bizə bildir şeyx. Şeyx də bir müddətdən sonra zəng eləyir. Deyir ki, bağışlayın, gələ bilmirəm. Peyğəmbər s.ə.v mən faks göndərmişdim. Cavab gəldi ki, getmə məsləhətdir. Buna da inanırlar ki, subhanallah, oradan faks gəlir buna. Hara gəlir faks? Nə faksıdır? Buna, problem burada nədir? Buna inanan insanlar var. Bu səfihliyə, bu zəlalətə, bu rəzilətə, bu zillətə inanan insanlar var. O insanlar da adətən çox savadlı insanlardır. Səbəb nədir burada? Onlarda dini mərifət az olduğuna görə
təsəvvür onlarda çox incə və nazik olur. Bunu dərk elə bilmirlər. Bunların hamısının mümkün olduğunu deyirlər. Və əziz qardaşlarım, böyük müsibətlər var. Böyük müsibətlər var. Deyir, adətən bu sufi təriqətçilərində böyük problemlər var. Adətən onların dəstəsində olub sonradan İslam'a, yəni ki, sünnəyə gələnlər, sünnəni bilən insanlar onlardan çox belə əfsanəvi şeylər danışır. Bəzilər deyir, belə sufi şeyxlərlə otururlarmış belə, birdən uzanıb yerə, oppanıb yerə, ağzı üstə. Əlində də ağac. Tır, belə atır güya, nəsə eləyir, belə. Tələbələr deyir, şeyx nəsə getdi deyir, sakit durun. Bir də şeyx qalxıb, hard idin şeyx, mən filan yerdə döyüş var idi, oraya getmişdim, qırdım, batırdım hamısını, qayıtdım gəlir. Maşallah, tabarakallah, görün. Baxın, nələr var. Ətrafındakı insanlar buna inanır. Mən şəxsən bir dəfə Türkiyədə idim. İstanbul şəhərində səfərdə idim. Nəysə bir yerə gedəsi oldum. Taksi gəldi. Oturduq taksiyə, mən bir yerə yolda gedirik. Mənə deyir ki, nə millət? Sən dedim belədir. Deyir, müsəlmansan? Deyirəm, bəli. Söhbət elə gedirik. Baxdım ki, mənə deyir ki, sən filan şeyxi tanıyırsanmı, filan şeyxi tanıyırsanmı? Adətən sufi şeyxlərini sayır. Mənə birinin dedi adını, dedim, tanıyıram onu. Bunu tanıyıram deyəndə gözləri də oldu. Deyir, olar mı sən bir 5 dəqiqə mən gecikdirəm? Deyirəm, olar. Problem yoxdur. Yəqin nəsə bir harası gedəsidir, bir dükana düşəsidir, bir problemi var. Maşının içində gözlə deyir məni. Deyirəm, olar. Maşını çəkdi yolun qırağına. Səhv eləmirəmsə, orada da maşını saxlamaq qadağan idi, yol nizamına görə. Nəysə, kişi ürəyi sıxıldı, saxladı maşını, oturduq. Qoyun cibindən bir dənə kaşlok çıxartdı. Mən bildim, bu düşüb gedəcək. Yox, kaşlok çıxartdı. Kaşloku açdı. Kaşloku açdıqdan sonra içindən bir 4 künclü şəklində belə paket çıxartdı. Paketin üstü də izolentlə bağlıdır. İzolasiya ilə bağlayıbdır. Onu dənizə atsan da su keçməyəsidir. Bunu düşündü ki, kəsim, kəsməyim, açmayım. Nəysə bu izolenti kəsdi. Onu çıxartdı, başqa bir kağıza bükülüdür. O kağızı açdı, qızıl fason belə şey olur, material, qızıl. O siqaretin içində olur ha belə. Qızıl fason olur və yaxud da belə bəzi yeməklərin üstünü qayırırlar onunla. İçindən belə bir kağızı açdı, paketin içindən o çıxdı. Onun içindən də o çıxdı. Nəysə ürəyim partlayır ki, bu nə çıxardacaq görəsən ya Rabbi. İçindən bir dənə şəkil çıxartdı. Deyirsən, bu zatı tanıyırsanmı deyir, bu nur zatı. Bu şəkilə baxdım. Ha dedim, bunu tanıyıram, mən görmüşəm bunu. Ağladı, başladı ağlamağa. Öldü ağlamaqdan. Məni də kövrəltdi. Dedim, nə olub görəsən, bu bir müsibət olub. Mən də belə pis oldum. Nə olub? Bu adam buradadır, gedək mən sana aparım, onun əlindən ağlını öpkünə. Dedim ki, mənim işim gücüm yoxdur burada. La havlə və la quvvət illə billah. Bu, mənə yolda bir şey danışdı. Deyir ki, sən deyir, gedəcəksənmi? Mən də dedim, bugün gedirəm, səfərim var. O dedi ki, nə olar dedi, bu axşam qalasan burada. Axşam şeyxin duası var dedi. Gedək dedi, sən də orada iştirak elə, bəlkə Allah səni bağışlayır deyir. Dedim ki, mən getməliyəm. Sözün qıssası, əziz qardaşlarım, bu insan o qədər insana vurulmuşdu ki, yolda öz etiqadını danışa getdi. Adətən o, mən təbliğ eləmək istəyirdi, dəvət eləmək istəyirdi. Deyir ki, mən belə bir şey var, onu gözlüyüm qabağına gətirməsəm, yatsam mənə yuxu haram olar. Ondan sonrasında mən onu gündə neçə dəfə xatırlamasam, mənim günahlarım aff olmaz. Mən soruşdum ki, sən bunu hardan götürmüsən sən? Deyir, biz bunların hamısını oxuyub adamın yanında öyrənmişik, bir əqidə olaraq. Orada yetişibdir, elə bir ki, nə vaxtsa, bir diplom götürən kimi, orada hazır olandan sonra bir dənə şəklini veriblər, bu vəziyyəti salıb şəkildə çıxıb gedir. Mən təsəvvür elədim ki, görəsən, ya Rabbi, bu mən, yəni tutduğu ilk adamam mı, yoxsa hər adam tutanda həmin variant mı olur?
Qısacası hoqqalar çoxdur, əziz qardaşlarım. İnsanlar ki, dinə yanaşmırlar, dini din əhlindən götürmürlər, elmi elm əhlindən götürmürlər, onda o zaman adətən etdiklərindən də bexəbər olurlar. Qısacası, şeytan əgər insanı aciz qalarsa şirkə, küfrə salmaqdan, onda o zaman insanı bidətə salmaq istəyir. Və dində olmayan yenilikləri əməl olaraq qəbul etdirmək istəyir. Ona görə bir əməli etməzdən qabaq, o əməlin dində olub olmadığını öyrən. Bəzilər görsən təsbih çəkir. Təsbih. Təsbihin uzunluğu var bir 70 santı belə. Belə tutub, bu şəkildə tutub təsbih çəkməlidir. Özüm gözümlə görmüşəm, bu şəkildə durub belə təsbih çəkir. O yorulmur, neyini belə çək, gözəl təsbih zikr elə. Subhanallah, elhamdülillah, və la ilahe illallah, Allahu akbar. Gözəl, elhamdülillah Rabbil alemin. Lakin bunu formalaşdırıblar. Belə durmalısan təsbih çəkmək üçün. Tamam, bu bir variant gördüm ki, belədir. İndi ikinci variant var idi. Belə çəkirdi, əlini ürəyinin üstə qoyur, təsbih də sallanır aşağı. O birisi əlində sağ dizinin üstə qoyur, belə iki tərəfli təsbih çəkir. Belə, remen kimi. Bu şəkildə təsbih çəkir, gözləri də yumulur. Mən buna baxmaqdan yoruldum, bu adamın əlləri çox avtomatik şəkildə işləyir. Bu adam, mən belə düşünürəm ki, bu təsbihi çəkmək üçün bu bir böyük məşqlər eləyir bu adam. Profesionallaşıb bunu çəkməkdə. Yəni bu bir dəfə, iki dəfə ilə həll olası bir şey deyil bu. Barmaqları adətən adam iki əli ilə də təsbih çəkəndə birini çəkirsən, birini unudursan. Elə çəkir, elə çəkir, elə çəkir. La havlə və la quvvətə illə billah. Tamam, dedik ki, təsbih çəkmək problem deyil. Yəni əllə Allahı zikr eləmək problem deyil, dillə Allahı zikr eləmək problem deyil. Amma sən bir təsbihi, yəni ki, məşhur olan bu əldə belə yumru-yumru şeylərlə bağlanmış belə şeyi götürürsən və bilirik ki, bu məsələdə ixtilaf var. Təsbihlə çəkmək olar, təsbihlə çəkmək olar. Bəzi elm əhli icazə verir, əgər adam sayı unutursa və yaxud da riyakarlıqdan qorxursa və yaxud şöhrətpərəstlikdən qorxursa və s. kimi bunu icazə verənlər də bu şərtlə verir. Amma demir ki, sən onu qaldır, millətin içində alnının tuşunda tut, əlini iləri ver, belə çaq qaşaraq o təsbih çək. Və yaxud təsbihin birini ürəyinin üstə tut, o birisini də sağ dizinin üstündə taraf-taraf remen işləyən kimi belə təsbih çəkirsən. Və deyir ki, başqa cür çəkmək olmaz. İlla da belə təsbih çəkməlisən. Belədir. Əməl eləyirlər əziz qardaşlarım, amma baxmaq lazımdır ki, əməlin iki şərti var. Allah əməli qəbul eləmir, əməldə iki şərt olmadıqca. Birincisi, həmin əməli Allah rızası üçün etməlisən ixlasla. İkincisi də etdiyin əməl Peyğəmbərin gətirdiyi şəriətdə gələn kimi olmalıdır. İki şərt. Həm Peyğəmbərin gətirdiyi şəriət uyğun olmalıdır. Yəni bir əməl edəndə bax ki, bunu Peyğəmbər beləm eləyib. Beləm təsbih çəkib. Peyğəmbər salsan beləm dəstəməz alıb. Namazı beləm qılıb, zəkatı beləm verib, həcci beləm eləyib, orucu beləm tutub. Hamısında əməllərini Peyğəmbərin gətirdiyi şəriətlə ölüş biçkinən. Yoxsa ehtimal var ki, bidətə düşəsən. Ehtimal var ki, yoxsa bidətə düşəsən. Bidət də çox təhlükəlidir. Çünki bidət əhli çox zaman tövbə eləmir. Günah kimi deyir, tövbə eləmir. Öyle bilir ki, etdiyi bidət nədir? Dinləndir. Və onu din olaraq qəbul eləyir və onun üstündə davam edir. Ona görə Peyğəmbər s.ə.v buyurur ki, فَإِنَّ كُلَّ بِدْعَةٍ ضَلَالَ Müslimdə gələn hədisdə həqiqətən hər bir bidət zəlalətdir. وَإِنَّ كُلَّ ضَلَالَةٍ فِي النَّارِ Və hər bir zəlalət də cəhənnəmdədir. Hər bir bidət zəlalətdir. Hər bir zəlalət də nədir? Cəhənnəmdədir. Əgər şeytan bacarmasa sən bidətə salmağa, onda salacaq səni böyük günahlara. Üçüncü yol işlədir. Üçüncü yola baş atır. Tutaq ki, elhamdülillah Rabbil alemin, bütün əməllərini kitab və sünnət üzrə qurursan, heç bir sıxıntı yoxdur. Girişə bilmir. Onda səni salır böyük günahlara. Böyük günahları salır. Zina etdirməyə çalışır. Haram mal etdirməyə çalışır. Zülm etdirməyə çalışır. Namazı buraxmağa çalışır. İstəyir ki, namazı buraxdırmağa, istəyir ki, namazı buraxasan. Zina eləyəsən, içki içəsən, söyünç süzəsən, haram mal yiyəsən, başqasına zülm eləyəsən, oğurluq eləyəsən, yalan danışasan.
bunlara səni salmağa çalışır. Haqsız yerə qan tökəsən. Əgər bacarmasa şirkə, küfrə, bidətə salmaq, onda sənin böyük günahları salır. Adam böyük günahları biz sizinlə vaxt düşür, qardaşlar. Bir neçə haldır. Birincisi, əgər böyük günahın təhlükəsini bilməsə. İkincisi, salih insanlarla oturub durmasa. Üçüncüsü də bir insan elm öyrənməsə. Sən gəlib günah eləyənlərin içində oturdunsa, sən də onlar kimi olasın. Get zina eləyənlərin içində otur, zina eləyən bir gün, 2 gün, 3 gün, axırda onların biri olacaqsın. İçki içənlərin içində oturdur, bir gün, 2 gün, 3 gün, 3-cü gün sən onlardan biri olasın. Oğurluq edənlərin içində get dur, bir gün, 2 gün, 3 gün, 4 gün, sənin üçün sonra bu şey adiləşəcək. Onlardan biri olacaqsan sən. Hər şey elədir. Sigaret çəkmək, yalan danışmaq, kibirlənmək, təkəbbürlənmək, özündən razılıq. Hər şey insanın oturub durduqlarını insanlardan insanlara adlayır. Ona görə diqqət yetirin. Günah və fəsad əhlindən uzaq durun. Günahkar insanlarla, fasıq insanlarla, Allahın qoyduğu şəriət tapdalayan insanlardan uzaq durun. Onlardan dost olmaz. Onlardan sirdaş olmaz. Onlar çox da sadə desinlər ki, biz dost, qardaşıq, bu ayıb söhbət deyil və s. Fikir vermə onlara. Əgər şeytan insanı böyük günahlara sala bilməsə, onda 4-cü yola addım atır, o da səni kiçik günahlara salır. Sadəcə bu nədir? Kiçik günahlardır, elə də nə olasdı ki? Xırda şeylərdir, zərəli yoxdur. Kiçik günahlardır, nə olasdı, elə. Siz dağlara fikir verirsinizmi, qardaşlar? Və bizim sağımızda da dağ var. Harada? Solumuzda da dağ var. O dağlara heç minmişsizmi? Torpağa baxanda nədən ibarətdir? Xırda-xırda torpaqlardır da. Xırda-xırda torpaq. Axırda toplanıb nə əmələ gəlib? Bir dənə dağ. Günahlar da elədir. Kiçikdir deyib fikir vermirsən, axırda sənin günahların olur nə qədər? Dağlar qədər. Dağlar qədər olandan sonra o dağları yıxa bilərsinizmi? Uçura bilərsinizmi? Dağda bilərsinizmi? Bilməzsiniz. Günahlar da elədir. Günah çoxaldısa, onda o zaman adam altından çətin çıxa bilir. Ona görə də kiçik də olsa, günahlardan qaçmaq lazımdır. Ona görə sələflərin biri deyir ki, sən baxma günahın kiçiliyinə, bax ginə kimə qarşı çıxırsan? Qarşı çıxdığın böyüklüyünə, Allahın böyüklüyünə. Əgər səni bu yolla da azdıra bilməsə, onda 5-ci yola addım atır. O da sənin mübah olan şeylərlə məşğul edir. Mübah olan nədir? Halaldır. Nə haram döyürü, nə onu etsən günah yoxdur, nə etsən savabı yoxdur, nə etməsən günah yoxdur. Mübahdır, yəni icazəli olan şeylərdir, onunla məşğul eləyir. Məsələn, yuxu. Yuxu halaldır mı, haramdır? Halaldır, yuxu yatmaq olar. Yatana savab, durana günah var mı? Adi şeydir. Amma bir insana başlayır, mübah olan bu cür şeylərə məşğul eləməyə. Yat hayat. Sən yatanda kim elm oxumalıdır? Sən yatdınsa sənin rızqını kim gətirməlidir? Səni mübah olan şeylərlə yayındırır. Zikirdən, təsbihdən və s. kimi ibadətlərdən. Yemək nədir? Bunlar da mübah olan şeylərdir. Ye, deyir, iştah gətir. Deyir, iştahın yoxdur bugün, bir dənə salata ye. Salatanı yedim, bir dənə turşu ye. Turşunu yedim, bir dənə kompot iç üstündən. Nə bilim, duzu ye. Bir də baxırsan, part deyirsən o şey. Bir dənə bir yanından, bir dənə vursan, belə top kimi partlamalısın. Ay, ondan da deyirsən ki, bu qədər yemişəm, ay kişi, mən hərəkət mi elə bilərəm? Mən məscidəm gedə bilərəm, mən namazım qıla bilərəm. Mənim günümə bax. Ha, elə deyir. Elədir. O ataların bir sözü var, deyir, saman səyən döyürü, samanlıqdan səyən döyür. Hara doldurursan? Mübah işlərlə səni o qədər məşğul edir ki, axırda səni mühüm işlərdən qoyur. Əgər mübah işlərdən də səni qoya bilməsə, o yolu da onun da qarşısını alsan, yenə izin verməsən ona, onda o zaman 2 fəzilətli əməllə qarşılaşdıqda səni savabı az olan əməllə məşğul eləyir. Məsələn, 2 əməl var, bu da savabdır, bu da savabdır. Amma birinin savabı çoxdur, məsələn, birinin savabı 100-dür, birinin savabı 10-dur. Onda səni məşğul eləyir savabı az olanla.
Nə ilə? Savab az olan. Misal üçün, sənin dostun deyir ki, sənin dostun çağırır. Deyir ki, gəl gedək mi, yoldaşlıq elə, gedək buradan çörək alaq gələk. Dostunla gəlib yoldaşlıq eləmək, onu tək buraxmamaq savabdır. Allah rızası üçün. Anan da deyir ki, ay oğlum, getmə, su gət içim. Hansının sözünə baxmaq Allah qatında daha xeyirlidir? Ana. Burada şeytan səni nə edir? Məşğul eləyir, deyir, get o dostunla get. O xatır nədər o dostundur. Amma anan öydədir. Və s. kimi sən vəsvəsələr gətirir, sən qoyur burada. Və yaxud da nə məsələlər? Bəzi yerlərdə var, dua etmək daha əfzəldir namaz qılmaqdan. Bəzi yerlər var, namaz qılmaq daha əfzəldir dua etməkdən. Belə yerlərdə hansının savabı azdır, onunla sən məşğul eləyir. Məsələn, bir dənə rivayət var. Bir kişi durur, cümə günü məscidə gedir. Yolda gedərkən ayağı sürçür, yıxılır palçığa. Düşür üstü başı, palçıq. Deyir ki, mən gedib hazırlanıb, gələn cümə xutbəsi qutaracaq. Nəysə fikirləşir, şeytan vəsvəsə verir ki, bunu yıxıb ki, bu adam gedib cüməyə savab qazanmasın, qayıtsın. Elcə də cümə günü şeytan çalışır ki, hamı gec gələ məscidə. Gəlmək istəyirsən, hə, gedərəm də, xutbə saat 2 işləmiş başlayır da, mən gedərəm də, nədir? Amma elə deyir, desinlər, filan qulubda kino var, sən axırıncı şey çatmağa dərsən, yox, xaş gəl. Əvvəlinə baxmayan da axırına maraqlı olur. Xutbə də elədir. Əvvəlinə çatmadansa axırı maraqlı olmur. Cümə gün gəlmək istəyirsən, dayan bir çay içim gedərəm, nə bilim mən gedim orada biraz bunu eləyim gedərəm, filan çağırım gedərəm. Gəlsin axıra çatırsan. Nəysə bu adam gəlir yolda yıxılır. Yox, söz verir ki, yox, mən çıxmışamsa getməliyəm. Nə olur olsun. Qayıdır evə, əynini başını təzdən dəyişir, yola düşür cüməyə. Ora çatanda bir də büdürür, yıxılır suyun içinə. Deyib, bu dəfə deyəsən, gedəsi olmadı. Nəysə, qərar verir ki, yox, gənə gedib paltarını dəyişir, gələsidir bu. Gedir, yenə üstünü başını dəyişir, tez-tez gəlir cüməyə, ora çatanda bir adam qolundan tutur bunu, yavaşca oradan addatır, meçidin gətirir içinə. Buraxanda, bu deyir ki, səndən deyir, Allah razı olsun, təşəkkür edir, çox sağ ol, yəni məni oradan kömək elədin, bir də yıxılmamaq. Nəysə gedəndə, deyir ki, bilmək olar mı sən kimsən, sən mənə belə yaxşılıq elədin, yəni mən bunu unutmayayım da, yəni. Bir gün qabamdan gələrsən, mən də sənə hörmət eləyim. Deyir ki, gəl mənə soruşma kim olduğumu. Deyir, yox, deginən. Deyir, mən şeytanam, deyir. Deyir, olmaz, şeytan nə adamı meclisə gətirməklə. Deyir, mən bildiyim odur ki, şeytan insanları azdırır. Deyir, bilsən nə var? Deyir, sən birinci dəfə gəldin, yıxdım ki, səni cümləyə gəlməyəsən və səni savabdan məhrum eləyəm. Deyir, amma sən səbr elədin, yolundan dönmədin, getdin, üstünün başını dəyişdirib gəldin, Allah Taala sənin atanı, ananı, ailəni hidayət elədi. Elədiyin yaxşı işə görə. Pis oldum, deyir. Deyir, səni ikinci dəfə yıxdım ki, heç olmasa onu yenə getmə cümləyə. Deyir, sən yenə səbr elədin, qayıtdın, Allah Taala deyir, sənin qohum əqrabanın hamısını hidayət elədi. Deyir, üçüncü dəfə qolundan tutdum, apardım ki, birdən bu dəfə yıxsam, bütün kənd İslama girər. Yaxşısı odur, get namazını qıl, o cəmaat İslama girməsin. Nədir burada? İnsanların çoxu İslama girmək mi savablıdır? İnsanların İslama girməyinə səbəb olmaq mı savabdır, yoxsa cümə namazını qılmaq mı? Kəndin İslama girməsi səbəb olmağın cümə namazı qılmağından daha əfzəldir. Belə hallarda şeytan nə elədi? Savabı az olanı dedi ki, get bunu elə, o birisi sənlik deyir. Bu yolu da bildinsə, onda o zaman şeytan sənə yaxın düşə bilmir. Allahdan istəyirəm ki, bizi şeytanın şərrindən, fitnəsindən qorusun. Amin. Allah Taala bizi hifz eləsin öz hifzi ilə. Amin. Və ən qəddar olan gördüyümüz və görmədiyimiz düşmənlərin şərrindən qorusun. Amin.
Allah Teala onlarla mübarizə etməyə bizlərə güc və qüdrət versin. Və sallallahu və səlləmə və barik alə nəbiyinə Muhammed və alə alihi və sahbihi əcmain.